Birinci və dördüncü ixtisas qrupları üzrə qəbul imtahanında istifadə olunmuş tapşırıqların doğru cavabları açıqlanıb. İmtahanda istifadə edilmiş test tapşırıqlarının cavabları imtahandan dərhal sonra mərkəzin saytına yerləşdirilib. İlkin məlumatlara əsasən 3 nəfərdə mobil telefon aşkarlandığı üçün imtahandan xaric olunub. Üzərində mobil telefon tutulduğu üçün imtahandan xaric olunanların müsabiqə nəticələri ləğv olunur və onlar ixtisas seçiminə buraxılmırlar. Doğru cavab etalonlarını sizə təqdim edirik.